Məktəblərdə 2-9-cu siniflər üçün summativ qiymətləndirmələr artıq başlayıb. Bir neçə gündən sonra isə 10-11-ci sinif şagirdlərinin biliyi yoxlanacaq. İndi tədrisə distant formada davam edən 10-11-ci sinif şagirdlərini düşündürən əsas sual budur. Yekun qiymətləndirmə necə keçiriləcək? Bir neçə gündən sonra 10-11-ci sinif şagirdləri summativ qiymətləndirmədə iştirak edəcək. Birinci yarım ildən fərqli olaraq yekun qiymətləndirmə distant deyil, əyani şəkildə aparılacaq. Artıq bu barədə onlara məlumat verilib. Mənim üçün belə bir çətinlik yoxdur, çünki biz buraxılış imtihanı da verdik, qabaqda da qəbul imtihanı gözləyir. Məncə bu yaxşı bir haldır ki, distant şəkildə summativ verməkdənsə gəlib əyani şəkildə veririk. Nə öyrənmişiksə, onları məncə yaza bilərik. Həm də imtihanlarımız da var, onları da hazırlaşırıq. Bunlar bizə kömək eləyəcək məncə. Müəllimlər imtihan suallarını şagirdlərə tədris edilən mövzulara nəzərə alaraq tərtib edib. Nazirliyin bizə verdiyi müəyyən proqram əsasında biz həmin suallarımızı hazırlamışıq ki, yəni hansı suallar ki, nəzərdə tutulub ki, onlar belə tədrisi olmasın, yəni ki, onlar proqramdan çıxarılıbdır. Yəni onlar nəzərə alınıbdır və eyni zamanda təbii ki, onlayn keçdiyimiz dərslərə görə də biz suallarımızı tərtib eləmişik. Məktəb daxili olaraq belə bir qərara gəldik ki, həmin suallar test formasında olsun. Keçdikləri mövzulara əsasən dərs proqramından kənara çıxmamaq şərti ilə dərs proqramlarına uyğun olaraq suallar hazırlanıbdır. Qeyd edək ki, 11-ci siniflər üçün Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən buraxılış imtahanları yekunlaşıb. Qarşıda onları ali məktəblərə qəbul imtahanları gözləyir. Kərəm Ələsgərov, Əjdər İbrahimov, İsmail Əmirli, ATV Xəbər.